Bu arada gəlin təzə xəbərlərə də nəzər salaq. Ermənistanın baş naziri Nikol Paşinyan Böyük Britaniyanın Avropa regionu üzrə dövlət naziri Leo Dokertini qəbul edib və bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Paşinyan Ermənistan-Britaniya əməkdaşlığının yüksək səviyyədə qarşılıqlı səfərlərin həyata keçirilməsinə töhfə verəcəyinə əminliyini ifadə edib. Böyük Britaniyanın Avropa regionu üzrə naziri Ermənistanla əməkdaşlığın dərinləşməsində maraqlı olduğunu vurğulayıb. Görüşdən fotonu da sizinlə bölüşmüş olduq.